Gördüyünüz bu qaş nanobrows texnikası ilə çəkilib və kiməsə söyləsəz ki, bu qaşın altında əslində köhnə tatuaj olunub, heç kəs sizə inanmayacaq. Ona görə ki, tüklərin çəkilməsi və bu qaşa istifadə olunan boya öz tükünün, öz qaşında olan tükünün boyası ilə birə-bir eyni olması, eyni o boyanı tutmaq çox önəmlidir. Nanobrows texnikası ilə biz bu cür tük effekti ilə qırmızı qaşları örtə bilirik və çox professional iş əldə edirik. Hər zaman bizə güvənə bilərsiniz. Ona görə nanobrows dedikdə nano keratin texnikasında mən sizə Elvisal ustanı məsləhət görürəm. Elvisal ustanın işin çox gözəldir. Hər kəs onu bəyənir və Elvisal ustanın texnikasında 3 aydan 8 aya qədər qalır. Qulluqdan da aslıdır. Məsləhət gördüyüm ustalardan biri.